Mən İmran Cəfərzadə. Artıq 11 yaşım var. Mən havuzda və dənizdə üzməyi çox sevirəm. Onun üçün çempion olmaq istəyirəm. Bu həmin İmran Cəfərzadədir ki, 9 il əvvəl Xaçmazda ailəsi ilə istirahət edərkən bədbəxt hadisə nəticəsində ayaqlarından birini itirmişdi. Heydər Əliyev fondunun dəstəyi ilə Almaniyada bir il müddətində 16 dəfə əməliyyat olunduqdan sonra bütün çətinlikləri geridə qoya bilib. Onun bir ayağı bərpa olunub, digərinə isə protez taxılıb. Üç yaşından üzgüçülüklə məşğul olan İmranın nailiyyətləri də var. Milli Paralimpiya Komitəsinin üzvü bütün bu uğurlarını gücü iradəsi hesabına qazanıb. Müəllimi Faiq Əsgərov deyir ki, məlum hadisənin hovuzda baş verməsinə baxmayaraq, bu onda heç bir psixoloji problem yaratmadı. Əksinə, yüzməyi bütün uşaqlardan daha tez mənimsədi. İmran Cəfərzadə fiziki məhdudiyyətinə baxmayaraq digər uşaqlardan seçilmədi. Və mən deyərdim ki, İmran Cəfərzadə o biri uşaqlardan daha fəal, daha bu idman növünü sevdi və biz də ona bacardığımız qədər öz köməkləyimizi əsirgəmədik. Qarşıda İmranı müxtəlif yarışlar, uşaq paralimpiya oyunları gözləyir. Arzu edirik ki, suda itirdiyi sağlamlığını əldə etdiyi qələbə ilə əvəzləsin. Ayfər Nizaməddin qızı Rizvan Əkbərli, İTV Xəbər.